YouTube kanalımıza abone olun. Tovuz rayonunda şəhidləri təhqir edən şəxs barəsində 15 sutka inzibati həbs tənbeh tədbiri tətbiq olunub. Bunu Oxu Azad Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi polis mayoru Elşad Acıyev bildirib. Nə lazımdır oğlunuftu, bir də ki, yani belə bir Allah şəhidlərimizə rəhmət eləsin. Görün nurla da olsun. Şəhidlərimizin nə lazımdır onluqdur. İndi üzr istəmək. Diz sök. Davay diz sök. Şərəf edirəm. Bütün şəhidlərə söyləyəmə görə. Axırın səfərin olsun. Axırın səfərin olsun. Şil olmuşam. Bir də başından mühtələt edəmək. Sen özünə söyledin. Hamısın daşından öpəsən bir. Hamısın daşından öp. Bizim qardaşlarımızdır bunlar. Kim belə çəkəcək hamısının axırı bax belə səni bax belə olacaqdı. Söyüşsən, qələt eləyibsən, başını daşa bunun səfər birinci səfərim olsun. Gəl. Adı dedim dizin dizin gələrdi bu. Elə də gələr, aqa niyə gəlmir? Nə tər rəngistir gətistirək. Qoy adcana öz-özündə nəsə bilsin. Bizdən araba burada nə şey ağız istəyir? Xəta rəhmətli. Allah rəhmətli. Vay, utanır mə, görür. Utanan.